Heç bir təhlükə. Buyurun. Əli Üstad bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Tələbələrin səhhəti ilə bağlı maraqlanmaq istəyirdik. 6 tələbənin zəhərləndiyi, dəm qazından zəhərləndiyi deyilir. Ümumiyyətlə onlardan neçəsi sizin tələbədir? Hamısını Xəzər Universitetinin tələbəsi kimi təqdim ediblər? Xeyr. Çox təəssüflər olsun ki, kütləvi informasiya vasitələrində Xəzər Universitetinin 6 tələbəsi qeyd olunub. Bəli. Amma mən bu yanlışlığı düzəltmək zorundayam. Buyurun. Deməli, tələbələrdən 3 nəfəri Xəzər Universitetinin tələbəsidir. 2 nəfər Bakı Dövlət Universitetinin, 1 nəfər də İqtisad Universitetinin tələbəsidir. Hal-hazırda tələbələrin səhhəti normaldır. Aha. İndicə prokurorluqda dindirilmə var idi. Hələ oradan qızları biz aldıq, gətirdik. Hal-hazırda universitetimizdədir. Yəni təhsilə davam edirlər. Bəli, normal, yəni tələbələri dəvət elədik, yemək verilib, hal-hazırda biraz özlərini yorğun istədirdilər. İndi hal-hazırda yeməklərini yeyirlər, normal vəziyyətdədirlər, heç bir sıxıntıları yox. İnşallah bir qızımız qalıb orada, onun da axşam saat 6-ya kimi inşallah yoxlamalarını bitirdikdən sonra Ləman Salmanlını. Bəli. Onun da bitirdikdən sonra güman edirəm ki, onu da oradan evə göndərəcək. Aydındır. Əli Üstad bəy, bir qızımız, aydındır, bir qızımız deyincə, yəni digərləri də hamısı bizim övladlarımızdır, qızlarımız və oğlanlarımızdır. Çox güman ki, onların da taleyinə maraqlandınız. Altısı da qızdır. Onların da yəqin ki, taleyinə maraqlandınız. Onlar necədirlər? Yəni sizə aid olmayan digər universitetlər. Təbii. Bax, Nazlı Qaziyeva İqtisad Universitetinin tələbəsi, o prokurorluqdan hələ izahatını verdikdən sonra mənim yanımdaydı o da. Oradan birbaşa universitetinə getdi. Aysun Osmanlı və Gül Yetər Mahmudova Bakı Dövlət Universitetinin tələbələri. Onlar da indi hal-hazırda Xəzər Universitetinin yeməkxanasında yemək yeyirlər. Digər tələbələrimiz Nəzakət Heydərli və Aysun Rəcəbli, bizim öz tələbəmiz. Onlar da onların həmin o Beydunun tələbələri ilə birlikdə yeməkxanadadırlar. Ləman Salmanlı isə hal-hazırda müayinəsi davam edir və axşama kimi onu da oradan evə göndərəcək. Aydındır, təşəkkür edirəm. Yəni, təşəkkür, təşəkkür edirəm. Əli Üstad bəy, bir şeydə maraqlanmaq istəyirəm. Ümumiyyətlə, Xəzər Universitetinin özünün yataqxanaları varmı, yoxsa hələ o imkanlar? Bəli, Azərbaycanda yeganə özəl universitetdir ki, özünün yataqxanası var. Hal-hazırda o yataqxanamızda dünyanın 21 ölkəsindən tələbələrimiz təhsil alır. Aydındır. Bəs yaxşı, bu qız o zaman bu 3 qız sizin yataqxanada qalanlar deyillər, belə başa düşdüm. Xeyr, onlar özləri bir ev tutmuşlar. 6 tələbə, 6-sı da bir evdə qalırmışlar. Qara-Qarayev prospektində bir evdə yaşayırmışlar. Sadəcə olaraq mən onu söyləmək istəyirəm ki, bu qızları Allah saxlayıb. Yəni bəli, qızlardan birisi Nəzakət Heydərli, əgər səhər saat 4-də kitab oxumaq üçün telefonunu qoşmasaydı, yəni onu qaldırmasaydı, saat 4-də ayılmasaydı dərs oxumağa, yəni bu dilini qoyadıb qızı. Böyük bir faciənin qarşısı alınmazdı. Bu dilini qoyadıb qızı. Və o qızın baxması, o qızın yuxudan qalxması və qalxarkən evdə qazın həddindən artıq çox olması, digər yoldaşlarını da ayağa qaldırmaq istəyib, amma onlar biraz halsız olublar. Amma yenə də var güclərini toplayıb, qonşuları çağırıblar. İnanın ki, Allah saxlayıb bu qızları. Bəli, Allah saxlayıb. Allah saxlayıb həqiqətən də. Yəni biz buradan valideynləri də, gəlin biraz məsuliyyətə cəlb eləyək, məsuliyyətə səsləyək ki, onlar öz övladları ev tutduqları zaman gedin, yoxlayın, baxın. Valla bizim də valideynlərimiz, mən də tələbə olanda tamamilə doğrudur. Yəni yaxşı olardı ki, valideynlər onunla maraqlansa, amma biz indi burada uşaqları bizim hal-hazırda bizim yanımızdadılar, heç bir sıxıntıları yox. Əgər gərəkirsə, onlara öz yataqxanamızda da yer vermə imkanımız var. Amma valideynləri dedi ki, artıq yenə ev tutacaqlar, onu yoxlayacaqlar. Aydındır. Bəs bu qızların, məsələn, siz söylədiniz ki, dünyanın hər bir yerindən Xəzər Universitetinin yataqxanalarında qalmağa gələn tələbələrimiz var. Yəni, onlar buranı seçiblər. Yəni, tələbə kampları, tələbə yataqxanaları var sizdə. Bəs nəcə bu qızlar oranı seçmir? Həm Azərbaycandan, həm də xaricdən gələn tələbələr qalır orada, həm də yataqxana universitetin yanındadır. Aydındır. Bəs bu 3 qızın tərcihi niyə siz olmamışsınız? Nə əcəb başqa yerdə seçiblər? Bilirsiniz, valideynlər adətən istəyir ki, biraz bizdə bu yataqxana psixologiyası var, qız yataqxanada qalmaz deyə psixologiyası var. Məsələn, xaricdən gələn qızlar, qız tələbələr yataqxanada böyük məmuniyyətlə qalır. Orada eyni zamanda Azərbaycanın digər bölgələrindən də gələn qızlar yaşayır. Amma nədənsə valideyni
yataqxanaya seçimləri azaddılar, deyilmi? Bəli. Bəli, təşəkkür edirik. Təşəkkür edirik məlumat verdiyinizə görə. Bu gün səhər saatlarında kütləvi informasiya vasitələrində Xəzər Universitetinin 6 qız tələbəsinin dəm qazından zəhərləndiyi deyilmişdi, amma aldığımız indi dəqiq və səhih məlumata görə onlardan yalnız 3-ü Xəzər Universitetinin tələbəsidir, qalan 2-si Bakı Dövlət Universitetinin, biri isə İqtisad Universitetinin tələbələridir. Tələbələrin vəziyyəti hal-hazırda qənaət bəxşdir, yaxşıdır. Prokurorluq da bu işlə məşğul olur və məsələyə aydınlıq gətirdiyinə görə də Xəzər Universitetinin mətbuat xidmətinin rəhbəri Əli Üsət müəllimə xüsusi təşəkkürümüzü bildiririk.